Salam dəyərli izləyicilər, xoş gördük hamını. Həmişəki kimi yenə də biz sizin xidmətinizdəyik. Xanımlar və bəylər, Kia Sorento göstərirəm sizə. İli 2012-dir. 2.4 motor benzindir. Bir dənə detalında boyası var. 7 yerlidir. Maşın da ki göz qabağındadır. Maşını tam şəkildə göstərirəm sizə. Baxın görün xoşunuza gəlsə, gəl bir dənə bagaj hissəsini göstərim. Xoşunuza gəlsə bizlə əlaqə saxlaya bilərsiniz. 2012, 2012. Rəng qara, salon, koja salon. Tam şəkildə göstərirəm. Pol şüşə damdır. Yağmur, bir dənə zəhmət olmasa lükunu da çək, qardaşımsan. Təkərlərinə kimi əla vəziyyətdədir. Bax, tam şəkildə göstəririk sizə. Kondisionerinə kimi işləyir. Udarı kateqoriki yoxdur. Motordur, korobkadır, hamısı əla vəziyyətdədir. 2012, 2.4 motor benzin, 183 min orijinal probeg. Uzun sözün qısası, bu dəqiqə bu maşının deyiliş qiyməti 24.500 manatdır. Məlum məsələdir. Maşına baxdıqdan sonra qiymətdə razılaşma olar. Krediti isə ilkin ödəniş 7000 manatdır. Bu maşın kimə maraqlıdırsa, elə bu dəqiqə bizlə əlaqə saxlaya bilər. Həmişə dediyimiz kimi hər növ maşınların satışı bizdədir. Allaha əmanət olun. Görüşənə qədər. Sağ olun.